hətta xidmətçilərcəliyim, Brükseldən və ayrı yerdən təmaslar olub və hətta yazılar gəlib mənə. Məndə yazılar da var. Ki bu adam hara gedir? Bayrağımızın əleyhinə və Cəmoq təşkilatının əleyhinə və məxsusən Çöhrəqanlının əleyhinə. Əlindən gələn əsirgəmir. Millətimiz bunu bilməsi lazımdır. Ki bu adam, bu xanım nədən bililir? Məncə dəqiq bilirik. Bu xanım, əziz xanım özü də, bunun həyat yoldaşı da, bunun çevrəsi də, hamısı Marksist və Leninist ilə. İndi dedim, boşluqdan yararlanaraq gəliblər və maalesef elə o ideolojide qalaraq zahirini rəhləyib, boyuyub, millətçi olaraq tanıtdırmağa çalışırlar və istəyirlər ki, 14 ildə millətimizin qazandığı bütün qazancıların hamısını, yəni möhrə deyərək, duvar qoyub millət. Millət bir möhrə qazıb, qan tər içində, can verə-verə, qan verə-verə, bütün bahalı və dəyərli varlığını, yəni həyatını, yaşamını, gəncliyini, səhhət və sağlamlığını, maddi, mənəvi varlıqlarını ittifaf eləyərək, sərf eləyərək, harcayarak binövrə qazıb. O binövrəni basıb, betonarməklə, yavaş-yavaş bilirsiniz ki, nə qədər bu millət xəzinə verib, nə qədər bu millət xərc verib. Möhrə qoymuşuq üstünə biləxərə, millətimiz və onun balaları içəridə beşikdə indi bir bina tikilib. Millətimizin müqəddəs milli binası olmalıdır bu sonunda. Bu binanı yıxmağa çalışırlar. Yıxmağa çalışırlar. Ular bunu bilmirlər ki, millət bir gün bunları sinək gibi, it çibini gibi və milçək gibi ayaq altına qoyub yerə sürtəcəkdir. Bu işlər düzdə, gəlmirsən buyur çalış. Hanımsan, bəysən, hər nəsən, gəlmirsən buyur çalış. Yəni sizin çalışmalarınız fəqət bir ayrısın nəf eləmək və rədd eləmək və əzmək və yıxmaqdır. Və bu buradan bir mesaj olsun sizə ki, istəyək bir sənətlər əlimizdə var. Bu sənətlərlə etdiyimiz yardımı sizin bəzi sorumluluqlar öhdələnməz üçün ki, qəbul ediblər, bəzi məsuliyyətlər sizə veriblər, o alına bilər. Belə eləməyək. Gedin çalışın. Bax, mən bilirsiniz, bəzi media müəzzəmələrində olmuşam. Orada da öz üzləməyə demişəm. Mən nə indiyə kimi bir nəfərin əleyhinə bir kəlmə yazmışam və nə bir kəlmə danışmışam. Qardaşım, sizdə belə olur. Töhmət vurma. Bir zaman bilirsiniz, bir töhmət vurdunuz ki, filan kəs 12 nəfərin nə hökmünü verib. Bunu bilirsiniz. İndi onların hamısı peşmandır. Çoxu mənim yanımda ağlayıblar. Onu çap eləyən Bakıda gedin soruşun. O Bakı, o siz. Dostlarımız fəqət dolanmağa, gəzməyə etməsinlər. Geçsinlər bir araşdırmağa və incələməyədir. O satın aldığınız yazıq insan ki, illərdir qazetəsi bağlıydı. O gün çıxdı və o ittihamı, töhmətini mənə vurdunuz. Və o qazetəni çap elətdirdiniz. Və sonra onun kopilərin, ziraksların və ya qazetənin özün mənim Türkiyə səfərimin öncəsi Türkiyəyə yaydınız. Bunlar nə idi? Bunlar Güney Azərbaycan Milli Hərəkatının otobusuna, aracına daş tünləmaqdır. Onun camlarını sındırmaqdır. Onun təyərlərin pəncər eləməkdir. Onun çıraqların sındırmaqdır. Onun ışığın almaqdır. Onu getməkdən qoymaqdır. Yəni getməyinin qarşısını almaqdır. Hər halda mən bunları nə demişəm ki, nə özünüz bilirsiniz. Bu bir nümunəsidir. Olub qalmayan töhmətlər, iftiralar, yamanlar, yoğuzlar, belə ailəmizə qədər arvadı şuamızı söydülər, bunlar saytlarına qoydular. İmeyl qruplarına yaydılar. Heç əxlaqsız, tərbiyəsiz, şərəfi olmayan insan bu işləri görməzdi ki, bəziləri millətçi, hərəkətçi adına bu işləri gördülər. Onların cavabını inanıram, %100 inanıram ki, əlbəttə liyaqətləri olsa, millətimiz və onun şərəf və qeyrət simgəsi olan millətçi, hərəkətçi balaları
oğulları, qızları verəcəkdir. Hər halda keçək bu mövzuna. Bu qədər deyim ki, vəziyyət çox-çox həssasdır. Bu günləri despotizmə, baskı və zora dayanmadan ərdəmli ilə, toleransı ilə, dözüm və təhəmmül ilə bütün imkanlarımızı səfərbər eləməliyik və hazırlamalıyıq. Bu nöqtəyə işarə edim ki, mənim burada İran millətlərini təmsil edən təşkilatların liderləri ilə də görüşlərim olub. Bu qədər deyim, dostlarımız bilirlər. İçəridə olan təşkilatımızın məsulları bilirlər. Bir politikası olaraq diplomasının bunlar prinsipləri və kurallarıdır. Ona uymaq lazım. Amma bu qədər deyim ki, heç birisi ilə bunlar tariximizdə qalır və qalacaq. Heç birisi ilə görüşməyi istəməmişəm. Gəliblər bura və təkrar rəca edərək görüş istəyiblər, görüşmüşük və məvaziimizi açıqlamışam. Lazımdan uyarıları da vermişəm. Amma bilirsiniz, bizim düşmənimiz Fars faşizmi deyil. Onlar vaqiən faşizmdirlər. Bu günləri Fars faşizminin başında, o başında qara əmmana olan Seydəli Xamneyidir. Onun ətrafında olanların hamısı da faşistdirlər. Bu tip bizim Allahımız yoxdur. Bizim bu tip Muhammedimiz, Kur'anımız, İslamımız yoxdur ki bunlar marif edirlər. İslam əgər olsa, əlbəttə o onların İslamı. O məhv olub getməlidir. Ama İslam o değil. Hər halda. Bunlarla görüşməyinizə rağmen, bunlara lazım olan uyarıları və ultimatumları verməyinizə rağmen hazırlığımız olmalıdır. Əzizlər, millətimizi uyadırsınız, uyanmışları örgütləşdirirsiniz, təşkilatlandırırsınız, 2-2, 3-3, 5-5, 10-10 az ya çox komitələr təşkil verirsiniz, onlara ulusal, milli və siyasi, politikal şuur verirsiniz, buna davam. Yavaş-yavaş fiziki cəhətdən də onları biz hazırlamalıyıq. Təsbihat açısından da düşünməliyik və onun da fikrində olmalıyıq. Bizim ən bahalı və dəyərli varlığımız bu dünyada nədir? Yurtdur, vətəndir, ulustur, millətdir və milli varlıqdır. Və maddi varlıqdır. Milli varlığın mənəvisi və bilirsiniz, maddesi var. Maddesi məsələn o mənabeyimiz və mədənlərimizdir, bilirsiniz. Qızılımız var, qəlbimiz var, royumuz var, nəftimiz var, petrolumuz var və hər şeyimiz var. Və bununla mənəvi açıdan dilimiz var, kültürümüz var, müziğimiz var, mədəniyyətimiz var. Bunların hamısını məhv ediblər. Biz bir gün qalxacaq və ya sənə verən Allah, ya bizə verən Allah. Şərəfsizcəsinə yaşamaqdan şərəflicə ölüm üstündür. Tam şərəfli ölə, amma şərəfsiz yaşamıyor. Babalarımız da bunu deyiblər. Bir gün şərəflə yaşamaq, məncə 1000 il şərəfsizcəsinə bir kölə kimi, bir alçaq kimi, bir əskik kimi yaşamaqdan üstündür. Hələlik dözürük, təhəmmülümüz var. Amma bu